Gürcüstanın keçmiş prezidenti Mixail Saakaşvili 2019-cu ilin mayında Ukraynaya qayıdacaq. Bu barədə jurnalistlər açıqlamasında Ukrayna Ali Radasının deputatı Yuri Derevyanka məlumat verib. Deputat Saakaşvilinin Ukraynada keçiriləcək prezident seçkilərindən sonra ölkəyə qayıdacağını açıqlayıb. Stat. Qayıdış prezident seçkilərindən sonra baş tutacaq. O, parlament seçkilərində aktiv iştirak etmək niyyətindədir. Yuri Derevyanka Saakaşvilinin baş nazirliyə iddialı olub-olmaması haqda suala cavab verməkdən imtina edib. Ukrayna kütləvi informasiya vasitələri isə onu post-Paraşenko dönəminin baş naziri kimi təqdim etməyə başlayıb. Qeyd edək ki, bir dönəm Odessa bölgəsinin qubernatoru olan Mixail Saakaşvili 2017-ci ildə prezident Pyotr Paraşenko tərəfindən Ukrayna vətəndaşlığından məhrum edilib. 2021-ci ilədək Ukraynaya girişi qadağan edilən Saakaşvili Polşaya gedib.